14 yaşlı Zahir Dəmirov öz istedadı ilə həmyaşlıları arasında seçilir. O, təyyarə və raket maketləri hazırlayır. Mexanizmlərə, texnikalara marağı olduğunu söyləyən dostumuz bu həvəsin onda kiçik yaşlarından yarandığını deyir. Zahir 17 ölkədən iştirakçıların qatıldığı Türk Dünyası Bilim Olimpiyadasında raket və modelçilik üzrə ikinci yeri tutub. Uşaq vaxtından modelizmə çox marağım var idi. Ona görə də bu vaxta qədər modelizmlə marağımı inkişaf etdirmişəm və çoxlu modellər hazırlamışam. Bu fəaliyyəti ilə yanaşı Zahir məktəbdə də dərslərini yaxşı oxuyur. Dostumuz Bakı şəhər 245 nömrəli tam orta məktəbin 9-cu sinif şagirdidir. O, gələcəkdə mühəndis olmaq arzusundadır. Texniki fənlərə marağı daha çoxdur. Bununla yanaşı, yəni bütün bu işlərlə yanaşı, Zahirin dərsə hazırlığı da çox yaxşıdır. Zahirin hədəfi modelizm fəaliyyətini daha da inkişaf etdirməkdir. O, Niderlandda keçiriləcək müsabiqəyə hazırlaşır. Biz də dostumuza uğurlar arzulayırıq.